Kanalımıza hoş gelmişsiniz. En son haberler burada. Kanalımızı izlemeye devam edin. Bugündən Azərbaycanda açıq havada maska taxmaq məcburiyyəti ləğv edilib, amma bu qərar qapalı məkanlara, o cümlədən ictimai nəqliyyata aid deyil. Oxu 24 gün xəbər verir ki, bunu Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi polis polkovnik leytenantı Namidan Piriyev deyib. Şəxsi nəqliyyat vasitələrinə gəlincə isə, sürücü avtomobildə tək və ya ailə üzvləri ilə birgə gedirsə, maskadan istifadə etməyə bilər. Lakin avtomobildə digər şəxslər olduqda həm sürücü, həm də sərnişin tibbi maskadan mütləq istifadə etməlidir. Əks halda İnzibati Xətalar Məcəlləsinin 211.2-ci maddəsinə əsasən inzibati tənbih tətbiq edilir, şöbə rəisi qeyd edib. Azərbaycanın şəhər və rayonlarından yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımaları bərpa edilib. Oxu 24 gün xəbər verir ki, bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargahı qərar qəbul olunub. Qeyd edək ki, şəhər və rayonlara avtobusların gediş-gəlişi ötən il martın 29-undan dayandırılmışdı. Koronavirus infeksiyasının yayılmasının onun törədə biləcəyi fəsadların qarşısını alması məqsədi ilə Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti 1 avqust saat 06:00-a dək uzadılıb.